Tamam, sənin səsinə baxırsınız. Mahmud Rəhimov Camal LTD dondurma şirkətində çalışıb. Diqqətsizlik nəticəsində lift boşluğuna düşərək 5 fəqərəsindən sınıq diaqnozu alıb. Xəstəxanada müalicə alması üçün şirkət xərcləri ödəmədiyindən Mahmud Rəhimov 2 ay yataq xəstəsi kimi evdə müalicə alıb. Qəzadan 11 gün sonra isə özünə də bildirilmədən işinə xitam verilib. 2 ay ərzində əmək haqqı alsa da sonradan o yardım da kəsilib. Sosial şəbəkədə paylaşdığım videonu Camal bəy, Adil müəllimin oğlu atandan sonra, yəni o videonu atmaq məqsədim də ondan ibarət idi ki, yəni özümü tanıtdırmaq üçün, yəni neçə yüz işçi var, yəni məni tanımamağı normaldır. Nəsə o videonu görəndən sonra 2-ci ayda əmək haqqı verildi, müalicə olundu. 3-cü ay hər şeyə xitam verildi ümumiyyətlə. Heç bir köməklik olunmadı, yəni köməklik maaş nəzərdə tutulur. Yəni əmək haqqım köçmədi, müalicəm olunmadı. Həkimlər də hal-hazırda ümumiyyətlə yəni işə icazə vermiş, demək icazəm yoxdur işlə bağlı. 3-cü ay maaşın niyə köçürülmədiyini soruşduqda isə bildirilib ki, daha sağalmısan və hərəkət edə bilərsən. Halbuki həkimlər hələ də işləməyə icazə vermirlər. Və halən Sosial Müdafiə Nazirliyinə müraciət eləmişəm. Orada müfəttiş Qurban bəy işimə ayrılıb. Səhhətimlə bağlı gedib gələ bilmədiyim üçün telefonla əlaqə saxlayıram. Yəni bildirib ki, mənə sonuncu telefon bir həftə bundan əvvəl olub. Sonuncu telefon danışımıza mənə bildirdi ki, məktub yollamışıq. Onlardan cavab gözləyir. Amma cavabın nə vaxt gələcəyi, nə vaxt göndərəcəkləri barədə heç nə demir. Yəni mən sual verdim ki, yəni onun cavabın nə vaxt göndərəcəyi, nə vaxtdan gözləyəcəyi. Artıq çünki mən nə maddi imkanım yoxdur. Bundan sonra 10 gün, 15 gün, 1 ay hər nə qədərsə gözləməyə, nə o maddi durumun imkan vermir. Nə yəni səhhətim gözləmir, yəni sağlamlığım onu gözləmir belə deyim. Yəni əmək müfəttişi belə ombudsmana Səbinə xanıma məktub yazmışam, 2 həftədən artıqdır. Cənab Prezident İlham Əliyevə onlayn şəkildə məktub yazmışam. Poçtla 2 həftə bundan əvvəl məktub göndərmişəm. Mahmudun 25 yaşı var, ancaq evdə oturub yardım ümidinə qalmaq istəmir. Tezliklə tam sağalıb işləmək niyyətindədir. Ona görə də müalicəsinin həyata keçirilməsi üçün Səhiyyə Nazirliyindən, Heydər Əliyev Fondundan, hətta ölkə başçısından kömək istəyir. Cənab Prezidentdən, Mehriban xanımdan, yəni bütün vəzifəli şəxslərdən, dövlət qurumlarına xahişim odur ki, yəni bu məsələ ilə bağlı ciddi yanaşsınlar, ciddi yanaşsınlar. Yəni bir gəncin, bir insanın həyatı, sağlamlığı, taleyi bir şirkətdə, bir obyektdə, yəni hardasa iş yerində qalmasın. Yəni haqqı, hüquqları tapdanılmasın. Yəni istəyim, tələbim budur sadəcə olaraq. Yəni sağlamlığımı xahiş edirəm bərpa olunsun. Yəni artıq özüm sağlam olandan sonra, sağlamlıq kağızı verəndən sonra, yəni yenə də bu günə qədər necə işləmişəmsə, yəni bu gündən sonra deyilər işləyib ailəmi saxlaya bilərəm, hər bir şeyimi eləyə bilərəm. Yəni mənə lazım olan tək bir şey sağlamlığımdır. Ona görə də cənab prezidentdən üç növbədə Mehriban xanımdan xahiş edirəm ki, dövlət qurumlarına, yəni bu işlə məsuliyyətli yanaşsınlar. Yəni bu gün bir şirkət bir insanın sağlamlığını ortada qoyub qaçdı getdi. Sabah yəni başqa bir şirkət bundan istifadə edə bilər ki, yəni bir neçə il bundan qabaq, bir neçə gün bundan qabaq yəni bir nəfər həyatın belə deyim məhv oldu, amma şirkət heç bir cəzasını çəkmədi. Yəni qanunla heç bir şey həll olunmadı. Yəni istəyim, tələbim sadəcə haqq, qanun necədir, hamı üçün, mənim üçün deyil. Ağcabədi rayonu Hindar qəsəbəsində su kanalı zibilliyə çevrilib. Sakinlər deyir ki, 1993-cü ildən zibillənən kanal illərdir edilən müraciətlərə baxmayaraq təmizlənmir. Nəticədə qəsəbənin əkin sahələri susuzluqdan məhv olur. Hindar bələdiyyəsinin sədri Elgün İsmayılov isə bildirdi ki, kəndin su təminatı subarteziyan quyuları vasitəsilə həyata keçirilir. O ki, qaldı kanalın zibillənməsinə, deyir ki, belə bir faktla qarşılaşmayıb.
hal-hazırda ora zibil atmaq, yəni biz yəni bilmirik ora zibil atıldığını, yəni heç mümkün də deyil. Əvvəllər tökülüb. Yəni düzdür, müəyyən hissəsi o da su gəlməyən hissəsindədir. Bəli. İndi yəni o dövrdən doğmuş kanaldır. Yəni keçmişdən belə deyə kanal dayanandan sonra torpaq tökülür, bəzisi sahəsinə keçmək üçün kanalın bu yüzündən o yüzünə. Yəni istifadə olunmadığı üçün. Düzdür, bir dəfə də təmizlənib ora, bu meşoqda zibizda belə şeylər atılmışdı. Yəni onu da haradasa iki dəfə təmizlənib. Şamaxının mədrəsə qəsəbəsinin sakinləri iddia edir ki, ağaclar kökündən çıxarılaraq məhv edilir. Ərazidən torpağın üst qatı qazılaraq satılır. Məsələ ilə bağlı bələdiyyə sədrinə, eləcə də icra nümayəndəsinə edilən müraciətlər cavabsız qalıb. Mədrəsə qəsəbə bələdiyyəsinin sədri Aysin Bayramov isə deyir ki, məsələ artıq nəzarətə götürülüb və araşdırılır. Orada ağaclar deyəndə çol suydu. Elə böyük ağaclar yox idi. Onunla bağlı da polisə müraciət olunub, polis o işlə məşğuldur. İndi kim aparıb, nə tər olub, oradan düzdür. Bir kamazını, yük maşından torpaq getmişdi. Orada da müəyyən çol su, tikan, qara tikan zat. Orada bir az ziyan olmuşdu. Tək ağaca görə yox, ümumiyyətlə, torpağın aparılmasıyla bağlı da müraciətimiz var, polisdədir o iş. Binə qəsəbəsi sütçülük safxozu adlanan yaşayış massivində bir qrup vətəndaş Azərişıq ASC-nin əməkdaşından narazıdır. Sakinlər deyir ki, elektrik naqillərinin ağaca sürtünməsi nəticəsində xətlərdə təhlükəli vəziyyət yaranıb. Qurumun məsul şəxsləri bunu görsələr də aidiyyatı üzrə xəbər verməyiblər. Nəticədə əsən güclü külək elektrik xətlərini zədələyib, vətəndaşlara maddi ziyan dəyib. Azərişıqın mətbuat katibi Vaqif Aydınoğlu isə bildirdi ki, qurumun qəza xidməti dərhal həmin ünvanda xətti bərpa edib. O ki, qaldı vətəndaşın iddiasına ki, aşan ağacı öncədən Azərişıqın əməkdaşları kəsməli idi, bu tamamən absurd fikirdir. Çünki Azərişıqın əməkdaşları ağac kəsimi ilə məşğul olmur. Bu işi vətəndaşın müraciəti əsasında tamam başqa bir qurum həyata keçirir. Qəza baş verən an həmin küçədə yaşayan sakinlərin elektrik avadanlıqlarına dəyən zərər iddiasına gəlincə onu da bildirdilər ki, Azərişıq əməkdaşları həmin ərazidə olublar, abonentlərdən bununla bağlı hər hansı bir rəsmi müraciət daxil olmayıb. Baş idarəyə müraciət edəcəksən, baş idarəyə, bir də məhkəməyə müraciət edəcəksən. Əlbəttə edəcəksən. Sənin avadanlığın nədən yanıb? Aha. Avadanlıq bundan yanıb, bir gecə ilə vurub. Bundan yanıb təyin edəcəklər. Bəli, bəli. Təyinat əsasında ödənişi, qəbazlaşı qoyacaq. Bəli, düzdür. Amma siz bunu müftənə bağlamışsınız, bu da qanunsuzdur. Hə, bu nədir? Bu köçəbən edir. Sizi görək də. Siz bax elektriksiz də. Mən işimi belə təmizləmirəm belə təmiz. Sabah mən belə istəmirəm belə təmiz. Kabel dəyişiləcək. Mən istəmirəm belə təmiz. Deməli burada Azərişıq qəza olub, gəlir mufta bağlamaq əvəzinə. Kusar usulla çalaq edib gedir. Və bu hadisəni 3 gün bundan qabaq burada problemi Azərişıqın işçiləri görüblər, amma tədbir görmədiklərinə görə bu gecə satışın Azərişıqın satış işçiləri.
tədbir görmədiklərinə görə qəza baş verir və bütün bu məhlənin, bütün evinin avadanlıqları, elektrik avadanlıqları bu gecə hamısı yanıb. Bu həftəli bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.